Birinci Qarabağ müharibəsində azərbaycanlı əsirlərə işkəncə verən və digər cinayət əməlləri törədən Ludvik Mikritiçyan və Alyosha Xosrovyanın cinayət işi üzrə məhkəmə prosesi davam etdirilir. Yasamal rayon məhkəməsində keçirilən prosesə hakim Elbəy Allahverdiyev sədrlik edir. Qeyd edim ki, Ludvik Mikritiçyanla istintaqla müəyyən olunub ki, o müxtəlif cinayət əməlləri törədib və eyni zamanda ermənilərdən ibarət silahlı birləşmələrin tərkibində fəaliyyət göstərib və onlarla əlbir olaraq Xocalı rayonu ərazisində Ballıcı adlandırılan meşədə Azərbaycan vətəndaşına girov götürərək müxtəlif işkəncələrə məruz qoyublar. Eyni zamanda 1999-cu ildə Göranboy rayonunun Tapqara qoyunlu kənd sakini girov götürülərək mülki şəxsə müxtəlif işkəncələrə məruz qoyublar. O, həmçinin 11 Azərbaycan vətəndaşına əsir götürüb və onlara amansız işkəncələr verib. Onunla bərabər Alyosha Xosrovyanın da cinayət əməlləri ifşa olunub. O da 5 nəfər əsirə, Azərbaycan vətəndaşına müxtəlif işkəncələr, qeyri insani hərəkət və qəddar amansız işkəncələr veriblər. Onlar barəsində Cinayət Məcəlləsinin işkəncə, dövlət sərhədini qanunsuz olaraq keçmə, saxlı birləşmələr yaratma və digər maddələri ilə ittiham elan olunub və onlar barəsində həbs qəti imkan tədbirləri görülüb və baxılması üçün məhkəməyə göndərilib. Məhkəmə prosesi ilə təfərrüatlı məlumatı Real Televiziyasının sıradakı xəbər blokundan izləyə biləcəksiniz.